siz xəbərlərə 100% təbi doğuma çay Azərçayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük dəyərli izləyicilər. Moskva və bütün Rusiyanın patriarxı Kiril Qazaxstandakı hadisələr fonunda Rusiyanın tarixi rus torpaqlarında baş verənlərə biganə qala bilməyəcəyini bəyan eləyib. Və təbii ki, bu zaman təkcə Qazaxstanı deyil Ukraynaya və digər passovət ölkələrini bir sözlə nə vaxtsa Rusiyanın işğalı altında olmuş bütün əraziləri nəzərdə tutub. Hələ bu Rusiyanın insanlara sülh, əminamanlıq, səbir, dözümlülük vəsait aşlamalı olan din xadiminin mövqeyidir. Jinovskilərin, Zatulinlərin və digər məlum Kremlin xidmətçilərinin Həmçinin bir sıra deputatların, rəsmi şəxslərin fikirləri isə özünün həyasızlıq səviyyəsinə görə kirilinin dediklerini də üstələyir. Rusiya imperiya maraqlarının xidmətində duran patriarxından aliqarhına, prezidentindən deputatına qədər bütünlükdə rus hakim elitasının tarixi rus torpaqlarındakı dayaqlarınısa formal olaraq rusdilli və ya rus kökənli əhali adlandırdıqları sadə insanlar Reallıqdasa bu insanlardan istifadə edilən və 5-ci kolon kimi tanınan qüvvələr təşkil edir. Bəli, rus dili, rus idarəçiliyi bir neçə nəsil Azərbaycanlının təhsilə, dünya elminə, mədəniyyətinə, ədəbiyyatına və s. çıxışını təmin edib. Ancaq bunun qarşılığında Rusiyanın Azərbaycandan aldığı və almaqda davam elədiyi maddi və qeyri-maddi sərvətlər müqayisə edilməyəcək dərəcədə çoxdur. Bəli, müasir dövrdə də Rusiya Azərbaycan üçün əhəmiyyətli və danılmaz iqtisadi və siyasi tərəfdaş, nəhəng qonşu dövlət, gənc təsərrüfatı və əmək bazarıdır. Özdə təkcə Azərbaycan üçün yox, digər əksər MDB ölkələri üçün də. Bəs görə Rusiya bu yığıcam və konkret kriteriyaya sığır mı? Bununla barışır mı? Təbii ki, yox. Və bunu bu gün Qazaxıstanda bir daha nümayiş etdirir. Siyasi şərhçilərin bir çoxu Qazaxıstanda baş verənləri və Rusiyanın bu ölkəyə sülhməramlı ad ilə müdaxiləsini geosiyasi və iqtisadi səbəblərlə yanaşı, son dövrlərdə Qazaxıstanda rus dilinin tədricən arıdan çıxarılması, Kiril əlifbasından Latin əlifbasına keçid, milli kadrlara üstünlük verilməsi qısası bu ölkədə Rusiyanın maraqlarının sıxışdırılması ilə izah edirlər. Bunun nə dərəcədə doğru arqument olduğunu müqayisələndirmədən yalnız onu demək olar ki, od olmayan yerdən tüstü çıxmaz. Qazaxstanın nəzərə çarpanı sosial iqtisadi inkişafı, iqtisadiyyatını şaxələndirərək həm Qərb, həm də Çin üçün önəmli iqtisadi tərəfdaşa çevrilməsi, milli özünü dərk etmə və öz köklərini tanıma prosesinin sürədlənməsi, eləcə də ölkə gənclərinin getdikcə daha çox Rusiya yox, Qərb meylli düşünciyə sahiblənməsi Moskvanı qan eliyə bilməz idi. Bütün bunlar nəzərə alındıqda, Rusiyanın ölkədən baş qaldıran din və sosial etirazlardan öz maraqları üçün istifadə etdiyinə dair iddialar olduqca inandırıcı görünür. Ən əsasısa, bu prosesdə Rusiyanın bütün MDB ölkələrində olduğu kimi özünün 5-ci kolonundan məharətlə istifadə etməsi. Bu gün silahsız Qazax gəncinə avtomatdan atəş açan hərbi dən başlayaraq Ona bu əmri verən kiçik komandirə, generala, hətta prezidentə qədər uzanan zəncirdə 5-ci kolonun həlqələrinin mövcud olduğu heç bir şübhə doğurmur. Qazaxıstandakı mitinqlərdə iştirak edən dinç nümayişçilərin, gənclərin böyük əksəriyyəti rus dilini mükəmməl bilir və onların məhz Rusiyanın kuklasına çevrilən Tokayevə cəmiyyətinə və Rusiyanın özünə qarşı rus dilində çıxışlarını həciz ettirən çoxsaylı kadrlar var. Ancaq həm Rusiya, həm də qərbdəki dairələr başda olmaqla riyakər və iküzlü beynəlxalq güclər həmin gəncləri görməzdən gəlirlər. Rusiyalı olmalarına baxmayaraq, belələri Rusiyaya qəti yengə gərək deyil. Moskvaya sadəcə rus məktəblərini bitirənlər yox, həm də rusbaşa çevrilmiş qazaqlar, eləcə Qazaxıstanda yaşayan ruslar lazımdır. Belələr isə kifayət qədərdir. Qarabağdakı 44 günlük müharibənin sonunda müəmmalı şəkildə rus hərbi vertolyotunun vurulması göstərdi ki, Moskva öz siyasi ambisiyalarına nail olmaq üçün istənilən təxribata və insan qurbanlarına hazırdır. Vladimir Putin'in Amerika'da yaşayan səbək köməkçisi Andrey Illaryanov, o vaxt həmin vertolyot orada, yəni Naxçıvanla sərhəddə nə gəzirdi deyə sual vermişdi. Eyni sualla da Moskva üçün Qazaxıstandakı mitinqçilərə "Beynərsə rus millətindən olan Qazaxıstan vətəndaşını, yaq udru stilli Qazaqları öldürdürmək heç bir problem təşkil etmir, təki Rusiyanın işğalına, ilhaqına zəmin yaradılsın" Hələ heç kim təminat vermir ki, Rusiyanın xeyli vaxta göz dikdiyi və siyasətçilərin, deputatların dili ilə açıq şəkildə iddia elədiyi Qazaxstanın şimalında yaxud hansısa digər bölgəsində bu cür təxribatlar baş verməyəcək. Bu baş verənləri əlbəttə ki, Azərbaycandan uzaq mücərrəd hadisələr kimi baxmaq doğru olmaz. 2 ay idi ki, Jernovskiy deyirdi ki, Qazaxstanda çaşma olacaq. Orada yaşayan ruslara da deyirdi ki, köçün və Rusiyaya da deyirdi ki, o insanlara pasport verin. Bu daha doğrusu 12 Noyabrdan sonra Rusiyada aparılan bir təbliğat idi. Türk dili dövlətlərinin şurası Türk dili dövlətləri təşkilatına çevrildi və Turan məsələsi gündəmə gələn kimi Rusiya aqressivləşdi. Həmin onların bütün telekanallarında Türk dünyasına, Türkiyəyə qarşı təbliğat başlanıldı. Artıq bunlar elan etdilər ki, Qazaxstan torpaqları onların keçmiş torpaqları idi və ondan sonra gördünüz ki, Tatarıstanın müxtariyyətini ləğv elədilər. Yəni bütün bunlar hamsı əvvəlcədən planlaşdırılmış bir ssenari idi. Paleontoloq Cümşud Nuriyev deyir ki, Tokayev Qazax xalqına xəyanət edib. 28 dekabrdan Nazarbayev buna razılıq verməyib, amma Tokayev əvvəlcədən Rusiyanın əlində olub. O özü və ailəsi Rusiya vətəndaşıdır. Qazax dilində normal danışa da bilmir. Tokayev Nazarbayevin qohumudur, hakimində gətiriblər, amma adam Qazaxstanın maraqlarını Rusiyaya satdı. Burada Rusiya Ukrayna variantını açıq şəkildə tətbiq eləyə bilmədi. Daha doğrusu, onu istədi ki, həyata keçirsin, amma alınmadı. Siyirlər ki, Ukraynada kişimi, Qazaxstanda da rusların yaşadığı iki əhvaləti götürsünlər. Onları qorumaq adı ilə hərəkət eləsinlər. Amma Rusiyanın burada indiyə kimi istifadə etdiyi metodların Heç bir effekt vermədi. Rusiyanın 3 minlik ordusu ilə oraya dirməsi artıq Qazaxstanın işğalı deməkdir. Təəssüf ki, türk dili dövlətləri təşkilatı gecişdi. Yəni həmişə bizim türk olaraq problemlərimiz var. Biz yaranmış problemi həllləməyən ad çıxarmışıq, amma problemin yaranmağının qarşısını almaqla deyil. Rusiyanın bu problemi yaradacağına görürdük. Azərbaycan mediasında bunu yazırdı, amma təəssüf ki, yenə gecişdik. Amarusiyə böyük yanlışlığa yol verdi. Qazaxstan ərazisinə görə böyük Türk dövlətləri içərisində 1-ci onluğa girir. Qazaxstanın belə işğal edilməsi təkcə Rusiyanın yox, Çinin də marağındadır. Çünki dünya uran resurslarına görə Qazaxstan 1-ci yeri, neft və qaz resurslarına görəsə 11 və 12-ci yeri tutur. Yəni belə bir üstünlüyü olan eyni zamanda böyük İpək yolunun keçdiyi ərazi təbii ki Çinin və Rusiyanın nəzarətindən kənarda qala bilməz idi. Qazaxstanın razılıq verib Türk dili dövlətləri təşkilatına girməsi Qazaxstan üçün problemlər yaratmışdı. Görün dünya gündədir ki, pravoslavların lideri Çilir belə deyir ki, Qazaxstan torpaqları Rusiyanın torpaqlarıdır. Halbuki bütün Orenburg vilayəti Qazaxstanın ərazisidir. Açığına deyək ki, Qazaxstan Turanın yaradılmasının qarşısını almaq üçün Rusiyanın bir layihəsidir, amma bu çox uğursuz olacaq. Sonuda pis qutaracaq. Qazaxstanda olan rusları qazaqlar oradan çıxaracaqlar. Bu bir mənalıdır. Qazaxstan bir millət kimi təmizlənəcək. İkincisi Tokayevin bütün nəslini qıracaqlar. Çünki qazaqların tarixinə nəzər salsaz bu belədir. Üçüncüsü Nəzarbayev də burada xəyanət elədi. Yəni konstitusiyaya görə Nəzarbayev Hələ Təhlükəsizlik Şurasının sədridir. Tokayev kimdic ki onu kənarlaşdırsın? Ortada olan odur ki, Nəzarbayevin xarizdə 80 milyard dollarlıq əmlaki və pulu var. Ailəsi ilə birlikdə götürəndə bu rəqəm 200 milyardı keçir. Belə bir şəraitdə təbii ki, Nəzarbayev çalışacaq ki, Rusiyanın əli ilə bu işlər olsun. Bütün hallarda Tokayev qazaq xalqına, bütün türk dünyasına xəyanət elədi və Qazaxstanın suverenliyi hələ ki müvəqqəti də olsa böyük sual işarəsi altındadır. Qazaxstanda baş verən hadisələr dünyada siyasi dairələri narahat edən ən mühüm məsələlərdəndir. Kolektiv təhlükəsizlik müqaviləsi təşkilatı, sülmərəmli hərbiçilərin Qazaxstana yeridilməsindən sonra Rusiyanın Sovet ittifaqını yenidən bərpa etmək istəyi ilə bağlı müxtəlif fikirlər səsləndirilir. Etabı istiqamətdə çağırışlar var. Bu hadisələrin fonunda Belarus prezidenti Aleksandr Lukaşenko'nun Rusiya, Belarus və Qazaxıstandan ibarət ittifaqın yaradılmasını təklif etməsi özü də düşündürücüdür. Bəs görəsən keçmiş SSRi yenidən qurula bilərmi? Mövzu ilə bağlı Millət vəkili Musa Qasımlı deyir ki, SSRi dağıldıqdan sonrakı dövrdə Sovet ittifaqının yenidən yaradılması, bərpa edilməsi barədə müxtəlif çağırışlar olub. Bu çağırışlar getdikcə real cizgilər almağa başlayır. Amma dünya əvvəlki deyil. Keçmiş SSR-in olduğu kimi bərpa etmək indiki şəraitdə çox çətin olar. Lakin bir neçə il sonra yeni bir formada ittifaqın yaradılıb-yaradılmayacağını zaman göstərəcək. Hər halda bəlli çevrələr bu istiqamətdə çalışır. Millət vəkili Fazil Mustafasa deyir ki, müəyyən təzyiq və zorakı yollarla bəzi respublikaları bu ittifaqa qatmaq mümkündür. Lakin bu çox ağır bir prosesdir. Rusiyanın bu ağır yükü öz sinərinə götürmək imkanları məhduddur. Ola bilsin ki, xammal dövləti kimi Rusiya böyük gücə sahibdir, lakin Rusiya öz ərazisini və əhalisini idarə eləyə bilmir. Rusiya hansı resurslarla belə bir birliyi yarada bilər? Ümumiyyətlə yeni ittifaq savaş zonasına çevrilən məkandan başqa nə vəd edir? Bu ittifaq millətlərarası savaş poligonuna çevrilən bir ölkə kimi qəbul ola bilər. Vaxtında naməlum ideya ətrafında millətlər və xalqlar ittifaqda birləşmişdi. O vaxt millətlər xəbərsiz idi, lakin indi insanlar başa düşür ki, bu ittifaqın yaradılması hansı faciələrə səbəb ola bilər. Belə bir halda Sovet ittifaqını qurmaqla kim aldatmaq olar, kimi aldadı bu məkana qatmaq olar. Zoracılıq yolu ilə çox uzağa da getməyə olmaz. Bu gün SSR-nin yenidən yaradılması dünya üçün də hərbi təhlükədir. Buna görə də dünya dövlətləri də bu istiqamətdə səfərbi olacaq. Bunun qarşısının alınması üçün bütün güclər birləşdiriləcək. İttifaq təhlükəsizə dünya düzənlini pozan və böyük naradlığa səbəb olan bir məsələdir. Rusiyanın növbəti hədəfi ehtimal ki, Özbəkistan olacaq. O, belə türk respublikaları ilə bağlı ssenari hazırlamağa ehtiyacı yoxdur. Dəfələrlə demişik. Rusiya sülh məramlıları Azərbaycan və Ermənistanda, gələcəkdə də Gürcüstanda nəqliyyat xətlərinin onların kontrolunda olması siyasətinə önəm verir. Bu məsələdə Türkiyənin və Türk dövlətləri təşkilatının kənarda qalmasının səbəbləri var. Rusiya Qazaxıstanda elə sürətlə hərəkət elədi ki, Türkiyənin manevr eləmək imkanı belə qalmadı. Türk dövlətləri təşkilatına gəlincə, bu təşkilat hələ belə ciddi, dünyavi proseslərin içinə daxil olmaq imkanlarına sahib deyil. Yalnız bəyanət verib məsələlərə münasibət bildirə bilər. O, isə hər hansı dərnə eləyə bilər. Demək ki, biz hadisələrin girisində qalmışıq. Olanları önləmək kimi tədbirlər görmək üçün yetərli siyasi uzaqgörənliyimiz yoxdur. Rusiya içərimizdə elə bir casus şəbəkəsi qurub ki, onları zərərsizləşdirməyə və kənaralaşdırmaq qabiliyyətini itirmişik. Tokayev kimi adamlar minlərləndir, həm də bütün Türk cümhuriyyətlərində belələri var və lazım anlarda onlar ağalarının qulluğunda dururlar. Tokayev kimi. Xəbərləri 100% təbii, doğma çay, Azərçay təqdim etdi.